Ölkədə həssas əhali qruplarının, o cümlədən də gözdən əlilliyi olan şəxslərin sosial müdafiəsi tədbirləri ildən ilə genişlənir. Bugün daha bir qrup gözdən əlil şəxs mənzildə təmin olunub. Bu dəfə Sabunçu rayonu Ramana qəsəbəsində daha 50 gözdən əlil olan şəxsi mənzil verildi. Bununla da il ərzində bu kateqoriyadan olan şəxslərə verilən mənzillərin sayı 160-a çatdı. Çox xoşbəxtdir, sevincli anlar yaşayırıq. Yəni, nə bilim, sözdən izah edə bilmirəm də, yəni ifadələrimi. Minnətdaram, çox sevinirik, yəni elə bir istər yaşayıram ki, hal-hazırda. Mən çox razıyam, bu günü mən... Çox səbirsizliklə gözləyirdim ki, ev versinlər. Səhər-səhərdən gəldik, Sosial Xidmətlər Agentliyindən və bizə ev verildiyini dedilər. Hamı çox ürəkdən şad olduq. Burada da sənədləri bizə təqdim etdilər. Həssas kateqoriyaya daxil olan şəxslərə Bakının Nərimanov rayonunda da 132 mənzil verildiyini deyən Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov eyni zamanda Vətən Müharibəsi qazisi və şəhid ailələrinə də verilən mənzillərdən söz açdı. Bildiyiniz kimi yanvar ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə yerli icra hakimiyyəti orqanlarında dayanmış, mənzil növbəsinə dayanmış Qarabağ müharibəsi əhalilərinə və şəhid ailələrinə mənzil təminatı Nazirliyə tapşırılmışdır. 2021-2025-ci illərdə bu proqram icra olunacaq və bu il isə 3000 nəfərin bu kateqoriyadan şəxslərin mənzillər təminatı nəzərdə tutulub ki, artıq onların bir hissəsi təmin olunub, proses ilin sonuna kimi davam etdirilir. Qurum rəsmisi onu da bildirdi ki, gözdən əlilliyi olan şəxslərə əlilliyə görə pensiya və ya müavinət, onlardan birinci dərəcə əlilliyi olanlara prezidentin aylıq təqaüdü də ödənilir. Eyni zamanda Nazirliyin sifarişləri əsasında onlarla bağlı reabilitasiya məqsədi sosial xidmət layihələri də icra olunur.